Milli Məclisin iclası keçirilib. Əlilliyin təyinatı ilə bağlı yeni qaydalar dəyişir. Deputatların təklif və iradları nəzərə alınmaqla qanun layihəsi 3-cü oxunuşda qəbul edilib. Milli Məclisin bugün keçirilən iclasında deputatlar ilk olaraq cari məsələlərdən danışdılar. Parlamentin sədri Sahibə Qafarova Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğanın Azərbaycana tarixi səfərindən, Milli Məclisdəki iştirakı və çıxışından bəhs etdi. Bildirdi ki, Azərbaycanın gücü Türkiyənin gücü, Türkiyənin gücü isə Azərbaycanın gücüdür. Xanım sədri onda qeyd etdi ki, Azərbaycanla Türkiyə hər zaman bir yerdə olub və bundan sonra da bir yerdə olacaqlar. Milli Məclisin Mədəniyyət Komitəsinin sədri müavini Fazil Mustafa son illər Bakı şəhərində gedən inkişafdan danışdı. Gözəlləşdiyini vurğuladı. Bununla belə bəzi tikililərin qaydasız tikilməsinin yaratdığı problemləri dilə gətirdi. Dünən axşam yeni yasamal adlanan yaşayış massivində yanğın baş verdi. Və yağın zamanı vətəndaşlara xeyli ziyan dəydi və bu bir neçə insanın evi yandı. Əsas da səbəbi oydu ki, yanğın hər yanda ola bilir, amma yanğın söndürən maşınlar əraziyə daxil ola bilmədi. Çünki bu ərazidə tikilən binalar bir-birinə o qədər yaxın məsafədə tikilib ki, heç bir yol infrastrukturu yoxdur. Bura nə yanğın söndürən, nə təcili yardım maşınları daxil ola bilmir. Yəni bir ölkənin, bir şəhərin mədəniyyəti təkcə tikilən binaların fasadları ilə müəyyən olunmur. Orada olan insanların təhlükəsizliyi ilə bağlı məsələnin həllindən keçir. Millət vəkili Aydın Mirzazadə təhsil kreditləri ilə bağlı atılan addımları maliyyə vəsaitinin ayrılmasını çox müsbət və təqdirə layiq hal kimi dəyərləndirdi və bəzi təkliflər verdi. Mən fondun fəaliyyəti ilə bağlı açıqlamaları oxudum. Açığım deyim, bir yanaşmanı qəbul edə bilmədim. Bildirildi ki, ilk növbədə qəbul balları yüksək olan tələbələrin təhsil haqqının ödənilməsinə kömək edəcək. Mən hesab edirəm ki, bu səhv yanaşmadır. Balı yüksək olanı yox, daha ağır maddi vəziyyəti olan tələbələrə kömək etmək lazımdır. Əgər onun vaxtı ilə yaxşı imkanlar olsaydı, müəllim yanına gedərdi, hazırlığını daha yüksək edərdi. Ona görə də bizim bu mövqeyimizi Təhsil Nazirinin nəzər almasını xahiş edirəm. Sonra gündəlikdə təqdim edilən qanun layihələrinin müzakirəsinə keçildi. Əlilliyi olan şəxslərin hüquqları haqqında qanuna təklif edilən dəyişiklikdən danışan Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev bildirdi ki, layihə əlilliyi olan şəxslərin sosial təminatının gücləndirilməsi məqsədi ilə hazırlanıb. Əlillik təyin edilən zaman ötürülən vaxta görə də pensiya hesablanacaq. Əlillik müddəti bitdikdən sonra 6 ay ərzində təkrar qiymətləndirmə nəticəsində əlillik yenidən müəyyən edildikdə, şəxs ötürülmüş müddət də daxil olmaqla əlilliyi olan şəxs hesab ediləcək deyə komitə sədri qeyd etdi. Bu layihə qəbul olundan sonra indi hal-hazırda 150 meyar əsasında, 150 klinik meyar əsasında əlillik verilirsə, 800 meyar əsasında əlillik veriləcək və daha geniş spektrdə indi əlillik ala bilməyən eyni xəstəliklə vətəndaşlarımızın çoxusu bu və digər faizlərlə əlillik ala biləcəklər. Sonra qanun layihəsi səsə qoyularaq 3-cü oxunuşda qəbul edildi. Onda deyək ki, qanun 2022-ci ilin iyulun 1-dən qüvvəyə minəcək. Bətorə Nəbiyeva, İbrahim Morucov, Space.